Salam hörmətli izləcilər, hər vaxtınız xeyir olsun. Bu gün sizə Gəncə şəhərində 9 mərtəbə, 11 mərtəbəli binanın 9-cu mərtəbəsində bir mənzil çəkib sizə təqdim edəcəm hörmətli izləcilər. Demək mənzilimizin, demək bu qapısıdır, giriş qapısıdır. Dəhlizi görürsüz, geniş dəhlizi var. İnterneti də var. Girərkən dəhlizdən içəri belə düzlən bura sanuzeridir. Aksesuarlar hamısı yerli yerində yaşaçı ev olub, çıraı verdi. Bura indi hal-hazırda satılırlar. Bura yataq otağı hörmətli izləcilər, geniş, içində gördüyünüz əşyalar qalacaq. Yataq otağıdır. Böyük kvadratdır. Mənzilimiz 47 kvadratdır. 47 kvadrat 2 otaqdır. Bir e, yataq otağı, bir də ki, e, demək, mətbəx studiya. Görürsünüzmü? Yataq otağı çox böyükdür. <laughs> Biləsiz. Hörmətli izləcilər, evimizin qazı da var, kondisi də var mətbəx mebeli də var. Gördünüz bu otaqda yataq otağına aid olan bu mebel qalacaq. Sağda sizin bu sanuzerdir, bura giriş qapısı idi. Bir də çəkib sizə təqdim edirəm. Baxasız. Bura da ki mətbəx studiyadır, hörmətli izləyicilər. Görürsüz burada mətbəxidir və qonaq otağı kimi də, yəni mətbəx studiya. Belə bir 47 kvadrat iki otaqlı evdir, hörmətli izləyicilər. Hörmətli izləyicilər, evimizin Demək, bu kombisidir, qaçış şort çığıdır görürsüz. Hamsi yerli yerində var. Və onun deməyə gedirəm isə deyim ki, 11 mərtəbənin 9-cu mərtəbəsindədir bu kvadratlı, belə kvadrat deyilmiz. Nağd şəkildə satılır. Kredit şərtində yana verilmir. Yığanda demim ki, kreditlə verir, yox, yəni vermir. Nağd şəkildə satılır. Başqa evlərimiz də var Gəncə şəhəri əzindən. Yəni bu burada binalar elə bir yerdə ki, şəhərdən yaxındır, 5 dəqiqəlik məsafədir. Yəni yaxın bir ərazidədir. Marsrut yaxınlığından keçir. Xahiş edirəm kanalımıza abunə olun. Sağ olun, sağ olun da qanın. Əlavə suallarınız olsa, nömrəmiz orada qeyd olunacaq. Zəng edə bilərsiz. Əgər siz də satmaq istədiyiniz evləriniz varsa, bizimlə əlaqə saxlayın. Evimizin kupçusu da var. Sağ olun.